Salam, hər vaxtınız xeyir olsun. Yeni vloqla qarşınızdayam. Hər vloq paylaşanda abunə sayımın artdığını görmək məni çox sevindirir. Siz də kanalıma dəstək olmaq üçün abunə olsanız, bildirimləri açsanız, kanalımı bəyənsəz, videonu bəyənsəz və şərh bildirsəz çox sevinərəm. Bu forel balığıdır. 3 kilodan biraz çoxdur. Biz bunun iki hissəsini duz duyub, istiot duyub buzluğa qoyacağıq. Bir hissəsini isə pişirəcəyik. Fikir olsun deyə paylaşdım. Mən balıq təmizləyə bilmirəm. Ümumiyyətlə, balığın çiyinə əl belə vura bilmirəm. Amma xoşum gəlir dadından. Bu fikir olsun deyənə bunu paylaşdım. Axıra qədər çəkə bilmədim. Çünki mən tələsirdim, getməli idim. Qaynanam sağ olsun, bunları hazırladı. Bəzən qabağıma paylaşımlar çıxır. Bugün çox yorğunam, özümü çox pis hiss edirəm kimi ifadələr işlədirlər. Aşağı duyğunun ifadələrini. Yəni özünü pis hiss edirsənsə, niyə insanların qabağına çıxma ehtiyacı hiss edirsən? Mən vloqlarımı ən yüksək emosiyada olduğum vaxtlarda çəkirəm. Çünki insanlara sadəcə öz yaxşı hisslərimi, öz yüksək hisslərimi ötürməyə çalışıram. Təbii ki, hər kəsin problemi ola bilər, hər kəsin qayğıları ola bilər. Əgər biz həyatda yaşayırıqsa, mütləq ki bizim bir problem adlandırdığımız nəysə var. Amma bunu hər kəsdən bölüşmək, hər kəsə bəlli eləmək, onu biraz da çoxaltmaq deməkdir. Həmin o hissə, o modum düşüktü, enerjim yoxdu, özümü pis hissəyirəmə güc verməkdir. Mən bunu sevmirəm, qətiyyən bunu eləmirəm və əgər pis hiss eləyirəmsə də öz hisslərimlə məşğul oluram. Nəinki insanlara bunu paylaşaraq həm başqalarına pis enerji ötürüm, həm də özümün pis enerjimi çoxaldım. Hal-hazırda mən də xəstəyəm, amma bunu heç bir özümə dərd eləmirəm. Çölə də çıxıram, işimi də görürəm, hər bir işlə məşğul oluram. Çünki bunları eləmək istəyirəm. Xəstəyəm deyə uzanıb qalsam və ay, özümü çox pis hiss edirəm. Bunun kimə nə faydası var? Bu xəstəlik mənim problemimdir və mən bunu kiməsə ötürməməliyəm. Plus da mən özümü yaxşı hiss edirəmsə, xəstəlik mənim üçün maneə ola bilməz. Mən bir iş görmək istəyirəmsə, xəstəlik mənim üçün bəhanə ola bilməz. Yaşadığımız hər şey öz beynimizin məhsuludur, öz düşüncələrimizin yansımasıdır. Salam, sabahınız xeyir olsun. Bugün gecə uşaqları tək-tək öskürüblər. Uca bilirəm ki, boğazlarında iltihablanma var. Ona görə bugündən uca başladım tədbirlərimi görməyə. Bunun için de var yarpız, kəhliyotu, malina buzluğa koymuştum. Onu da bir, başka bir videoda paylaşmıştım. Bir de ki zoğal. Bunu hələlik dəmləyəcəm, içsinlər. Ama en yaxşı mənim için iltihab əleyhinə o ada çayıdır, yəni şalfey yoxdur məndə. Yoldaşım dedim akşam işten gelende alacak. Onu boğazlarına gargara elətdirəcəm. Bunu eləyə bilsələr, eləyəcələr. Eləyə bilməsələr, içdirəcəm onlara çay kimi. Şirin çay eləyəcəm ki, içsinlər. Sonra burada da sümük koymuşam qaynamağa. Uşaqlar üçün abedə tərəvəzli perlova supu eləyəcəm. Dərsə gedəndə əli içsin getsin dərsə, həm isti adamın boğazını yumuşaldır. Əgər məsələn heç iltihabı kəsməsə belə yumuşaldır da, yəni öskürəyi dayandırır isti. Həm də dadlı olur. Perlovanın faydalarında bilməyən yoxdur. Ondan sonra biraz da əli üçün şey çıxartdım. Burada saçaq pendiri çıxartdım, qızardacağam. Dərsə gedəndə sup tək tutmur da adamı, birdən tez acar. Düzdür, yemək qoyuram. Qaynanam belə pirog pişirib, çox asan, çox dadlı pirogdur. Həqiqətən çox tez pişir. Asan da resepti var. Yəni ilk şirniyyata başlayan uşaq belə bunu pişirə bilər. Çox gözəl resepti var, həm də dadlı olur. Üstünə də özü düzəltdiyi cemdən sürtüb. Bir də burada qaynanamın özünün hazırladığı
Göyəm turşusu var. Bundan da verəcəm uşaqlar yesinlər. Lavaş turşusudur. Həm xoşlayırlar, həm də ki iltihab əleyhinə çox xeyirlidir. Bundan da yezdirəcəm əli dərsə getməmişdən qabaq. Boğazlarına baxdım, cüzi qızartı var. Mən bunu indi qabağına almasam, bu çevirəcək quru öskürəyə, sonra bəlğəmli öskürəyə. Ona görə mənə belə problemlər lazım deyil. Uşağın dərsdən qalmağını istəmirəm. İndidən öz tədbirlərimi görürəm ki, uşağım dərsdən geri qalmasın. Bu dəmlənəcək, bunu biraz pesokla qatıb şirin eləyib verəcəm içsinlər. Axşama da yəqin ki, düşbərə eləyəcəm, hazırladığımız düşbərədən. Ona görə hələ ki başqa planım yoxdur. Düşbərəyə də qatacam biraz sirkə. Mən ağ sirkə qatacam, çünki əli biləndə içində sirkə var. Alma sirkəsinin biraz spesifik da iyi olur. Əli onu içmir. Ona görə ağ sirkə qatacam ki, iyisi olmasın, içsin. Bu da əlinin supu. İçində biraz limon sıxdım. Turşularını yemir, prosto dağıtdım. Sonra biraz limon sıxdım, biraz ağ sirkə, bir iki damca ağ sirkə attım. Keçini şüyüb, indi inşallah bunun hamısını çalışacağım, yedizdirim. Bircə dilim çörək yesə də yenə də mənə kifayətdir. Əsas bu supu içsin. Ətin suyunu yeməyə tökdüm, amma ətin özünün üstündəki ətləri duzladım. Prosta soyutma kimi uşaqlar yedilər. Çünki yeməyə tökəndə qoşlanma, ana bu nədir, ana nə bilim nədir. İndi özümü yedizdirəcəm. Deməli, əlin dəstərini elətdirdim. Ondan sonra getdim yeməyi pişirdim. Pendiri də qızartmışam, pendiri yiyib uşaq. Ondan sonra əlini çimizdirdim. İndi uşaq yeməyi hazırdır, yeməyini yedizdirəcəm. Həbibi, kanta Dubai. Dubai? Habibi, tam tutup bu. Çok hoş. Şey, vlajın salfetkanı, kaşığı sil. Sil hemen de şey, sonra ben gel. Habibi, kan tutup bak. Dubai'ye hoş geldin. Habibi, bu əlin dərs köynəkləridir. Bircə gün geyinib ikisini də. Bütün üstü yazıq yuzuqdur. Bu hələ bir burada təpik var. Partan silib köynəklə, nə yer silib, nə yiyib. Yəni, mən çatmıyorsun da uşaqlar da belədir. Yəni, hər gün mən köynək yuyuram. Persil gel almışdım. Bundan əvvəlki videoda qeyd eləmişdim. O çox qəşəng təmizdir. Bütün ruçka ləkələri, nə ləkə var, hamısını tərtəmiz aparın. Su qoymuşam, qaynar olsun. Əldə yuyuram bir də bunları. Maşına atmıram. Suyu qaynadıram, içində biraz persil tökürəm, biraz da persol tökürəm. Atıram, bunlar qalır su soyuyana qədər. Soyuyandan sonra yaxalayıb çıxardıram. Sərirəm, olur tərtəmiz. İndi bu suyu qoymuşam, bunları aparım, yuyum.
ayaqqabıları ilə təzə şampunlamışdım ki, təcili dükana getməli oldum. Getdim, qaydanda gördüm ki, artıq qaynanan bütün qabları duruluyub, yerlərinə yığıb, mənə də təmiz kuxunanı sadəcə çəkməyə qaldı. Demişdim, axşama düşbərə büküyəcəm, amma gürcü xəngəli ilə fikrimi dəyişdirdim. Bəcəm soğanı doğrayacağım. Bıçak, o kadar yaxşı bıçak, çok iti bıçak. Her şeyde demek onlar bunu işlədirik. Heç vaxta kütləşmir. Taşbağını doğrayacağım. Anlıyorum arkadaşlar. Çubuk yerlerini kəsib atıram. Hoşlanmıyorum, bəlkə olur. Soğanı, pütüşkanı doğradım xırda xırda. Bu göstereyim. İndi ət atacağım içinə. Çörək otu. Ondan sonra sarı kök. Bol bol. Sarı kök çok faydalı bir qidadır. Zeytinyağı. Buz. Duzu biraz çox tökəcəm, çünki bu Naxçıvan duzudur. Demək olar duzluluğu yoxdur. İstiyot, az tökürəm istiyotu, çünki çox az istəmələsin. Keşniş toxumu yaddan çıxmışdı. İçinə duzunu əlavə eləmişəm, bir də suyunu əlavə eləyib qatıdıracağım. Çox da su əlavə eləmək istəmirəm, biraz bərk olmalı. Hazırladım, bitirdim. Çıxan bütün hər şeyi yığışdırdım. Suyu qoymuşam burada qaynamağa. Hamısını atacağım pişməyə. Yanında da bir dənə sarımsaq qatıq. Acıqa qoyacağım. Yiyecek. Hazırlamaq istəyən hər kəsə hoş olsun. Allah hər birinizin süfrəsini bol, ruzili və bərəkətli qərar versin. Qaynayır. Həmən xəngəlləri bir-bir buraxıram suya. Sən blok çəkdirdin, sana oğlanlar baxarlar. Anaya qızlar baxırlar. Anaya ki, o qızlar tut. Öl şəhərinə qaçı qaçı yoxdur, yavaş ay. İttə əlini, ayaq üdü də, çoğunlar.